Neftçala rayonunda yerleşen şəhər, qəsəbə və kəndlərdə olan məktəbə qədər təhsil müəssisələrində təlim-tərbiyə prosesinin başlanması üçün bütün lazımi hazırlıqlar görülüb. Neftçala rayonunda yerleşen şəhər, qəsəbə və kəndlərdə olan məktəbə qədər təhsil müəssisələrində təlim-tərbiyə prosesinin başlaması üçün bütün lazımı hazırlıqlar görülüb. Koronavirus pandemiyası dövrü ərzində bağçaların hər birində karantin rejimi qaydalarına əməl edilərək bütün təmizlik, abadlıq işləri görülüb. Bağçaların daxili və həyətyanı sahələri təmizlənərək təlim-tərbiyə prosesinin başlaması üçün hazır vəziyyətə gətirilib. Neftçala şəhər icra hakimiyyətinin bizə verdiyi tapşırığa əsasən uşaqlar bağçaya daxil olarkən temperaturları ölçülür, dezinfeksiya olunur. Uşaqlar arasındakı məsafə 1,5 metr məsafədə gözlənilir. Bağçalarda cari təmir işləri görülüb. Uşaq çarpayları, stol və stullar yenilənib. Bütün bağçalarda koronavirus pandemiyası üçün nəzərdə tutulan maarifləndirici məlumatlar paylanılır. Vətəndaşlara görə biləcəyi və oxuya bildikləri yerlərdə maarifləndirici məlumatların yapışdırılması prosesi davam edir. Bağçamızda rayon icra hakimiyyətinin tapşırığı ilə sanitar gigiyenik qaydaları müvafiq olaraq karantin rejimi qaydalarına uyğun şəkildə dezinfeksiya işləri aparılmışlar. İşçi heyəti hazırki karantin rejimi tələblərinə uyğun təlimatlandırılmışdır. Hər gün uşaqların qəbulu vaxtı əlləri dezinfeksiya edici məhlullarla dezinfeksiya edilir və temperaturları ölçülür. Cəmilə Nəsirqızı, Səmin Şahlaroğlu, Lalə Əliyeva, Dünya TV.